gözəl əhval, təbəssüm, ecazkar görüntü, sağlam ruh. Bütün bunlar yalnız sağlam bədəndə ola bilər. Sağlamlığınız isə həkim işidir. Həkim işi. Həftə içi hər gün 13:25-də yeni mövsüm Xəzərdə. Baş sponsor Meduna Psixologiya Mərkəzi təqdim edir. Bəli, yenidən studiyadayıq və mən Meduna Psixologiya Mərkəzi haqqında sizə məlumat vermək istəyirəm. Psixoloji sahədə 7 ildən artıq fəaliyyət göstərən Meduna Psixologiya Mərkəzində xaricdə ixtisas sahəsi üzrə ixtisaslaşmış mütəxəssislər sizə bir çox problemlərin həllində yardımcı olacaqlar. Mərkəzdəki loqopedik xidmətlər, ümumi nitq ləngiməsi, nitq qüsurları korreksiyası, kəkələmə, afaziya, alaliya, dislaliya, dizartriya, bradilaliya, tahilaliya, eşitmə qüsurlu və koxlear implant olunmuş uşaqlarla loqopedik məşğələ, yazı və oxu vərdişlərinin pozulmasının korreksiyası, xüsusi qayğıya ehtiyacı olan uşaqların inklüziv təhsilə hazırlığı, dilin inkişafı üçün sosiallaşma şəraitinin yaradılması, psixoloji problemlər, inkişaf problemlərinin həlli, nitq qüsurlarının korreksiyası və reabilitasiyası peşəkar loqoped, psixoloq, psixoterapevt və fizioterapevtlər tərəfindən xüsusi proqramlarla aparılır. Mərkəzdə həmçinin əzələ-sümük və sinir patologiyalarının, uşaq serebral iflici, insult, travma, avtoqəza və əməliyyat sonrası bərpa prosedurları yüksək səviyyədə və uğurla həyata keçirilir. Əgər artıq çəkidən əziyyət çəkirsinizsə, Meduna Psixologiya Mərkəzinə müraciət edin. Burada tətbiq ediləcək xüsusi metodika ilə siz qısa müddətdə bu problemdən yaxa qutara bilərsiniz. Sağlam ruh və səlis nitqə sahib olmağın doğru ünvanı Meduna Psixologiya Mərkəzi. Bəli, hörmətli tamaşaçılarımız və geyimimə görə hər zaman olduğu kimi Binə Ticarət Mərkəzi 6-cı sıra 10-cu mağazada yerləşən Mary Fashion-a dərin təşəkkürlər. Yeni kolleksiyanı izləmək istəyirsinizsə Mary Fashion Instagram səhifəsinə müraciət edin və əlaqə nömrəsi 051-320-03-83 və keçid alırıq digər qonaqlarımıza. Digər qonaqlarımız artıq, yəni bəziləri studiyadadır və mən indi təqdim edəcəm Dünya Göz Bakı Xəstəxanasından Profesör Doktor Dilavər Elşan, Elşanlı daha doğrusu cərrah oftalmoloq, buyurun Elşan bəy, və uzman doktor anesteziyoloq Ayla Topaq. Hoş gördük, hoş gəlmişsiniz. Və bugün də sizi studiyamızda görməyimizə çox şadıq. Bilirik ki, bugün də başqa bir problemlə, başqa bir göz xəstəliyi ilə bizə məlumat verəcəksiniz və kataraktadan danışacaq. Bu, nəinki Azərbaycanda, bütün dünyada geniş yayılmış göz xəstəliklərindəndir. İstər uşaqlar, istər böyüklər çox əziyyət çəkirlər və buyurun, katarakta nədir? Artıq günümüzdə biliniyor ki, katarakt bir tək yaşlıların hastalığı deyil, çocuklarda, erişkin yaşlarda. Görülebilen, yeni doğanlarda da görülebilen bir görme, göz rahatsızlığı ve görmeyi bulandıran bir rahatsızlık. Ve günümüzde çok modern yöntemlerle tedavisi mümkün ve bu göz içi lenslerle birlikte tamamen normal görmesine kavuşturmak mümkün olabiliyor hastalarımızı. Katarak yeni doğanlarda mutlaka muayene edilip erken teşhis edilmesi gereken bir göz rahatsızlığı. Çünkü yeni doğanlardaki katarak ömür boyu görme bulanıklığına sebep olabiliyor. Aydındır. Ve katarak da belə deyək, nice yaranır? Nece yaranır? Çünkü bilirik ki, bu problem əslində orta yaş və ya daha yaşlı nəsildə rast gəlinən problemdir. Evet, ama uşaqlarda bunun yaranma səbəbi nədir? Evet, kataraktın çok çeşitli sebepleri var. Metabolik hastalıklara bağlı olarak gelişebilir, enfeksiyon hastalıklarına bağlı olarak gelişebilir, travmalara bağlı olarak gelişebilir, elektrik çarpmalarıyla katarak gelişebilir ve bunlar her yaşta olabilir. Yani yeni doğandan ileri yaşlara kadar her kişide bu dediğimiz etkenlere bağlı olarak göz içerisinde lensin bulanmasıyla birlikte, kendi linzamızın bulanmasıyla birlikte katarak gelişebilir ve görmeyi ileri derecede düşürür, etkiler. Biz əlamətləri nələrdir? Simptomatika. Yani hem de ben istiyorum siz ilkin olarak, yani ilkin simptomatikanı deyəsiniz ki, insanlar bu əlamətləri gördükdə dərhal müraciət etsinler, uşaqlarda xüsusən de. Evet.
Katarak asıl olarak görmeyi bulandırır. Yani eğer göz tansiyonu yoksa, üveit dediğimiz bir rahatsızlık eşlik etmiyorsa, kataraktın sebepleri arasında değilse, kızarıklık, sulanma, yaşarma gibi belirtiler beklenmez. Onlar görünmez. Ama görmede ciddi düzeyde bulanıklık oluşturur ve ilk başladığı aşamadan itibaren bu bulanıklığı hastalarımız hisseder. O nedenle bulanık görme başladığında bir göz muayenesinin yapılması gereklidir ve katarak varsa muayenede teşhisi konulur. Teşhis muayene edilir. Muayene. Gelin o zaman hele muayeneye tokunak. Muayeneler nece edirsiniz? Evet, evet. Günümüzde tabii modern muayene yöntemleri, tetkikleri, özellikle Dünya Göz Hastanesi'ndeki cihazlarımızla çok detaylı göz muayeneleri yapılabilmekte ve kataraktın teşhis edilmesiyle birlikte görmede bulanma ya bağlı ameliyatlar yapılıp hastalarımız sağlığına kavuşturulmakta. Muayeneden sonra dediniz ameliyat. Yani evet, kataraktanın evet. Muayenesi sırf ameliyatla ameliyat, mı olur? Ameliyat. Bu, yani, bu çok önemli değil. Çünkü kataraktadan evet, eziyet çeken evet, birçok insan var ki birçok illerle dermanlar, ilaçlar, evet, yani evet, göz evet, damcıları, bilmirəm göz iğneleri, her üsula əl atırlar. Evet, ama bu yəqin evet, ki daha da ağırlaşmasına, daha da pisləşməsinə gətirib çıxarır. Tabii, tabii. Yani kataraktın tek tedavisi cerrahi. Cerrahi. Ameliyat, operasyon. Bunu belə də bilsinlər yani tabii, tamaşaçılar. Tabii, tabii, tabii. Yani günümüzde ameliyat da çok modern yöntemlerle yapılıyor. Modern cihazlarla yapılıyor. Yani göz içerisine bir tükenmez kalemin ucu incelikte cihazla girip katarak temizleniyor ve göz içi linza, mercek yerleştiriliyor. Yetişkinlerde bu mercekler hem uzak hem yakını görecek şekilde dizayn edilmiş. Multifokal dediğimiz panoptiks, yani akıllı mercekler yerleştiriliyor. Hı. Ve hastalarımızın uzak ve yakını net görmesi sağlanabiliyor. Dilavər bəy, son olarak bir daha yani bu sualı size vereceğim. Çünkü ben istedim ki dəqiq bilsinler tamaşaçılarımız. Evet. Kataraktanın müalicəsi istər erken fazada olsa tabii, belə, tabii, onda da tabii, mı əməliyyatdır? Uşaqlıqda da, körpəlikdə de, ilk geliştiği şeyden itibaren cerrahi. Yani ilaçla tedavisi yok kataraktın maalesef. Sürjetimiz var imiş. Bəli, sürjetimizi izləyək. Sürjetdən sonra yeniden tabii, beraber olacağız. Tabii. ...21 illik təcrübəsiyle Türkiye'nin gururu, dünyanın nəhəng göz xəstəxanalar şəbəkəsi, Dünya Göz artıq Bakıda. Türk həkimlərindən ibarət güclü heyət və göz xəstəliklərinin bütün sahələri üzrə ən son texnoloji avadanlıqları ilə Dünya Göz bütün Azərbaycanın xidmətindədir. Çünki yaxşı görmək sizin haqqınızdır. Mikail Hüseynov küçəsi 39, Bayraq Meydanının yanı, telefon 012-404-44-69. Dünya göz, dünya görməyə dəyər. Bəli, hörmətli tamaşaçılarımız, dünya görməyə dəyər. Əgər gözünüzdə bir problem varsa, bunun üçün Dünya Göz Bakı Xəstəxanası sizin xidmətinizdədir. Və elə həmin xəstəxananın həkimləri, professor, uzman doktorumuz studiyamızın qonağıdır və onlar tək deyirlər. Yenə də pasiyentləri ilə gəliblər. Bir əməliyyat keçirmiş Sofiya balamız studiyadadır. Və Sofiyanın əməliyyatı haqqında mən istərdim bir ilk öncə qısa bir məlumat alaq. Doktor, Dilavər bəy, istəyirsiniz qısa bir məlumat verin. Xəstəliyi nə idi? Necə əməliyyat etdiniz? Sonra mən Ayla xanımla söhbətimi davam etdirəcəm. Evet, evet. Sofiya çocuğumuz doğuştan hipoksi dediğimiz oksijen yetkinliğine bağlı beyin gelişimiyle ilgili sıkıntısı var ve mikrosefali dediğimiz beynin küçük kalmasıyla birlikte motor fonksiyonlarda bozukluk var. Yani yürüme yönünden, ellerini kullanma yönünden sıkıntılar var. Konuşmada sıkıntılar var. Onun için bütün dünya ile iletişimi gözüyle sağlayabiliyor. Aha. Ve görme bozukluğuyla birlikte, yani o da demin bahsettiğimiz kataraktın gelişimiyle birlikte iki göze katarak ameliyatı yapılıyor.
Katarak ameliyatından sonra görmesi açılıyor. 2 yıl önce yapılan bir ameliyat. Fakat asıl Sofya'da daha sonra gelişen problem ikincil katarak dediğimiz o merceğin Sofya'da daha özellikliydi. Hem önünde hem arkasında bir opasite oluşması. Bu katarak ameliyatlarından sonra nadir de olsa görülebiliyor. Özellikle immün yetmezliği olan çocuklarda, kas hastalığı olan çocuklarda, enfeksiyon geçirmiş olan çocuklarda bu ikinci katarakta dediğimiz membran oluşumları tekrar ameliyat gerektiriyor. Ve Sofya'nın da bize geldiğinde annesiyle iletişimi bile çok zayıflamaya başlamıştı. Yani göz teması, zaten bütün iletişim vasıtası o şekildeydi. Göz teması da azalmıştı ve son derece mutsuz bir şekilde gelmişti. Tabii aile de, anne de üzülüyor. Ve bu çocuklarımız aile için çok önemli. Yani çok yakın takip ve bakım gerektiren çocuklar. Zaten motor fonksiyon bozuklukları nedeniyle. Onun için görebilmesi çok çok önemliydi. Ve bu rahatsızlık iki gözü de etkilemişti Sofya'da. Bir hafta arayla her iki gözünde ameliyatını yaptık. Gene özel yöntemlerle merceğin hem önü hem arkasındaki membranlar temizlendi. Ve çok şükür görmesi açıldı. Aile de mutlu, Sofya da mutlu ve biz de mutlu olduk. Bəli, biz de çok hoşbəxt olduk Sofya'nı studiyamızda görməyimizə ve artık görməsi de bərpa olunubdu. Mən Ayla xanımla da söhbət etmək istəyirəm. Artık herkese söz verəcəm. Ayla xanım, belə deyək, bütün əməliyyatın sanki gedişi her zaman insanlara elə gəlir ki, anesteziologdan asılıdır. Xüsusən də, əgər söhbət uşaqlardan gedirsə, xüsusi bilirəm ki, siz diqqətlə bunu edirsiniz və xüsusi metodlarınız var, dozalarınız var, bu haqda danışardınız. Çocuklarda erişkinlere göre daha fazla hassasiyet gerektirir anestezi. Ancak Sofya'nın... Ayla Hanım çok özür dilerim. Mikrofonu götürerdiniz zahmet olmasa. Sofya'nın durumu daha fazla özellik arz ediyor. Çünkü doğuştan hipoksik ensefalopati dediğimiz oksijensiz kalmaya bağlı beyinde gelişme geriliği var, hasar var. Dolayısıyla bu nedenle konuşamıyor, yürüyemiyor ve sadece biberonla, sıvı gıdayla beslenebiliyor. Kollarını bir miktar biraz önce görüldüğü gibi hareket ettirebiliyor, o kadar. Dolayısıyla ayrıca çocukta bu kalkanvari bezinde problem var, o nedenle muhalice alıyor. Yatalak bir hasta olduğu için akciğerlerinde mide muhteviyatının reflü olması sonucu sık sık enfeksiyonlar geçiriyor. Ve 4 yıldır epilepsi nedeniyle tedavi görüyor. Bütün bunların dışında anesteziyi en fazla ilgilendiren şey, gördüğünüz gibi çocukta anatomik olarak anormal boyun yapısı, baş yapısı, ağız yapısı, dilin büyük olması, bunlar anestezist için çetin durumlar yaratır. Bizim anestezide 3 komponent vardır yaptığımız ameliyat olunabilmesi için. Birincisi hastanın şuurunu, bilincini ilaçlarla kaybederiz. Sonra ezelelerde iflic yaparız, yani kaslarını gevşetiriz. Üçüncüsü de analgezi sağlarız. Bu koşullar sağlandığında ancak operasyon gerçekleştirilebiliyor. Sofya'da da hastaya ilaçlar verip ezele iflici yaptığımız zaman ona suni teneffüs vermemiz gerekiyordu ve suni teneffüste tamamen duruma hakim olmamız, ona yeterli oksijeni, yeterli havayı, yeterli anestezik gazı sağlamamız gerekiyordu. Bizi en çok korkutan durum oydu ama önceden hazırlıklarımızı yaptık. Ameliyata almadan önce her türlü kan analizlerini yaptık. Bu kalhanvari ile ilgili olsun, diğer bütün organları ile ilgili olsun. Sonrasında nefes açıcılarla
nebil uygulayarak ciğerlerini rahatlattık. Öyle ameliyata aldık. Çünkü ciğerleri devamlı yatan hastalarda görüldüğü gibi sekresyon birikmesine bağlı sıkıntı yaratacak pozisyondaydı. Ameliyathanede anestezi verilirken biz bütün bu anatomik özelliklerini dikkate alarak her türlü önlemimizi, hazırlığımızı yaparak anesteziyi verdik. Çok güzel, rahat bir şekilde ameliyatta anestezi idamesi sağladık. Sonrasında da hemen ameliyat biter bitmez uyandı. Çünkü hastamız daha önce 2 yıl önce Rusya'da katarakt ameliyatında olduğunda geç uyandığı için aile biraz endişeliydi. O yüzden çok mutlu oldular. Ve mən həqiqətən sizə, doktor Dilavər bəy, sizə Ayla xanım ayrıca təşəkkürümü bildirmək istəyirəm. Mən bayaqdan Sofiya balanı müşahidə edirəm. Həqiqətən də onun onsuz da düşdüyü bu ağır durumda, bəzi məhdudiyyətlərinin var olduğu bir durumda siz onun gözünü əgər xilas etdinizsə, ən azından həyatı görməyə, dünyanı görməyə, valideynlərini, yaxınlarını görmək üçün ona bu imkanı, bu şansı yaratdınızsa, həqiqətən də sizə böyük bir alqış və təşəkkür düşür. Xüsusən Dünya Göz Bakı xəstəxanasına. Və mən istərdim artıq valideynlərlə, yaxınlarla söhbət edək. Buyurun, kim danışacaq, siz danışacaqsınız. Sofiyanın nə olursunuz? Xalası. Xalasısınız. Və düzdür, Allah kömək olsun, hər kəsin bir qisməti, bir taleyi var. Bəzi məhdudiyyətləri var, amma buna baxmayaraq, həyatına davam etdirsə, buna belə şükür etmək lazımdır. Çox şükür. Və mən həqiqətən çox sevindim, çox duyğulandım ki, bizim həkimlərimiz Allahın köməkliyi ilə onun gözünü qoruya biliblər. Çünki bu çox önəmlidir. O uşağın bəzi məhdudiyyətlərinə nəzərə alsaq, gözünün görməsi çox önəmlidir. Və necə oldu ki, siz ilk öncə bildiniz ki, Sofiyada belə bir problem var, yəni gözünə görmə problemi var. Çünki uşaq özü bir şey deyə bilmir. Siz necə bildiniz bunu? Anası, birinci anasını müşahidə edirdi. Gördü ki, uşaq görmür də, daha da ondan stresə düşür, əsəbləşir, daha da qıc olur, yəni onda onsa problem var idi axı uşaqda. Ona görə həkimə apardı, həkimlər dedi ki, görmür. Açqı yazdılar, eynək, yəni yazdılar. Ondan da sonra bir müddət taxdı, amma uşaqda da, yəni məhdudiyyətini bildiyiniz görə, uşaq tam da görə bilmirdi, daha da sinir olurdu. Moskvada, yəni Rusiyada əməliyyat olunmuşdu, amma orada hər dəfə gedib gəlmək lazımdır, yoxlamağa, müşahidə olunmağa. Əməliyyat nədən oldu? Yəni, Rusiyada aparılan əməliyyat... Elə gözündən əməliyyat oldu. O da gözdən. Katarakt əməliyyat idi mi? Elə demişlər, katarakt demişlər. Amma çox az müddət gördü, elə bir ki, çox cüzi bir gördü. Yenə də pozuldu hər şey. Yəni, görmədi. Görmə yenə də bərpa olunmadı. İki gözün ikisindəndə. Anasıdır, amma bizim dildə bilmədiyinizdə danışa bilmir. Amma problem deyil, yenə də desin, yəni mən istəyirəm fikirlərini biləm, siz yəqin ki, tərcümə eləyərsiniz. Xoş gördük, xoş gəlmişsiniz. Və ilk öncə Allahdan şəfa diləyirik Sofiyaya. İnşallah ki, get-gedə ümidinizi üzməyin, tip irəliyir, tip inkişaf edir. Nə vaxtsa yəqin ki, Sofiyanın da bu problemlərinə çözüm tapılacaq. Görürsünüz ki, göz problemi həll olundu Sofiyanın. Bax, necə oldu ki, siz bildiniz, xalası izah elədi. Siz indiki əməliyyatdan razı qalmışsınız. Yəni, Dünya Göz Xəstəxanasında icra olunan əməliyyatdan sonra razı qaldınız mı? Yəni, fərqi hiss edə bildiniz mi Rusiyada olunan əməliyyatdan buradakı əməliyyatın arasındakı fərq? Для нас, конечно, в Азербайджане, в Баку, это намного удобнее, что мы сделали операцию, сразу вернулись домой. Потому что с ней в дорогах очень тяжело. Ага. Для нас самая большая проблема – это куда-то вообще полететь. Потому что она мало того, что она и крупная сама по себе девочка. И в самолетах, конечно, у нас сейчас все услуги есть, но все равно она очень тяжело переносит дороги. Да. Нам где-то после перелета приходилось неделю сначала адаптироваться к той температуре, ну вообще к атмосфере, которая там. А потом уже операции делать. И здесь... Разница сейчас какая? Конечно, это разница большая. Она и удобна ей, и во-вторых, она начала, как сказать, концентрировать уже внимание на какой-то определенный предмет. То есть раньше, если она просто вот смотрела в пустоту, то есть видела только свет, как мотылек на свет летела, то сейчас она именно вот на каком-то определенном предмете может заострить внимание. Это разница, конечно, большая. Tərcümə eləyərdiniz, əmək. Yəni, anası deyir ki,
Qabaq ancaq işığa baxardı, yəni bir nöqtəyə baxardı. İndi əməliyyatdan sonra, bu əməliyyatdan sonra, yəni ki, uşaq həqiqətən çox rahat baxır, çox rahat görür, əsəbləri çox azalıb. Yəni, qabaq görmədək, daha çox əsəbləşirdi. İndi yox, ancaq gülür, oynayır, anasına baxır. Qabaq ancaq bir əşyaya baxa bilərdi, o da güclə də. İndi hər bir şeyə baxır. Yolda gələndə, yəni baxırsan ki, hər şeyi belə gözləri ilə baxır, gülür. Və indi hal-hazırda bizi görür studiyamızda. Bu çox, çox gözəl bir şeydir. Onun üçün yeni illər çoxdur. İndi yeni illər çoxdur. Hər şeyi müşahidə edir, hər şeyi də baxır. Yəni, biz ona fikir veririk ki, həqiqətən də elə əsəbləri azalıb ona baxanda. Yəni, gördüyünə görə əsəblər azalıb uşaqda. Və mənim bir məqam diqqətimi çəkdi və mən bunu həkimlərimizə bildirmək istəyirəm ki, insanlar ən çox nəyi? Təbii ki, sizin peşəkar, professional və uğurlu nəticələrinizi qeyd edirlər. Amma Bakıda, Dünya Göz Xəstəxanasının Bakıda fəaliyyət göstərməsi bizim insanlar üçün çox rahat olub. Artıq heç yerə getmək lazım deyil. Bu cür uşaqla əziyyət çəkib harasa getmək, həqiqətən də bu iki qat əziyyətdir. Bəlkə də müalicənin effekti də o dərəcədə olmayacaq, çünki əziyyət çəkirlər. Amma görür ki, evimizin içində Bakıda gözəl bir xəstəxana, Dünya Göz Xəstəxanası, Türkiyənin təcrübəli həkimləri burada fəaliyyət göstərirlər, bizim xidmətimizdədirlər. Dilavər bəy, Rusiyadakı əməliyyatdan sonra uşaqda bir o qədər də görmə yəni bərpa olunmayıb. Siz özünüz müayinə etdikdə nəyi müşahidə etmişdiniz? Əməliyyat necə aparılmışdı? Yəni uğurlu əməliyyat idi, yoxsa yanlış bir əməliyyat idi? Yox, əməliyyat yanlış deyil. Təbii, biraz öncə konuştuğumuz kimi kataraktın tək tedavi yöntəmi cərrahi. Və cərrahisi yapılmış, göz içinə mərcək konulmuş. Fakat biraz önce de bahsettim. Bu katarak ameliyatlarından sonra bu ileri yaştaki hastalarımızda da görülebiliyor. Tekrar bir membran oluşumu gelişebiliyor. Bu membran oluşumu da gene enfeksiyona bağlı olabiliyor. Bu şekilde immün sistemi zayıf olan ve metabolik rahatsızlıkları olan çocuklarımızda da görülebiliyor. Yetişkinlerde bunu lazerle biz çözebiliyoruz bu problemi. Fakat Sofya'da bu membran çok daha yoğun ve ağırdı ve merceğin değişik bir şekilde hem önü hem arkasında gelişmişti. Onun için tekrar büyük bir cerrahi uygulanma gerekliliği görüldü. Ve merceğin hem önü hem arkasındaki bu membranlar özel vitrektomi yöntemleriyle temizlendi. Ve tekrar ışığına, görmesine kavuştu. Çok şükür şu anda görmesi iyi. Tabii aile de daha önce çeşitli merkezlere gitmiş. Sofya'nın anestezi yönünden problemleri ve gözündeki rahatsızlığın özellikleri nedeniyle çare bulamamışlar. En son bize gelmişlerdi. Dediğiniz gibi çok şükür Türkiye'ye veya başka bir yurt dışında merkeze gitme gerekliliği kalmadan Dünya Göz'ün bu imkanlarıyla ekibiyle hepsi gerçekleştirildi ve tedavisi sağlandı. Ve hakikaten de yani hastanenizin çok uğurlu bir adı var, bir ismi var. Dünya Göz. Ve bu adınıza uygun olarak da siz hareket edirsiniz. Yani Dünya Göz bilirim ki dünyanın birçok ülkelerinde faaliyet gösterir. Hem Çin'in de Azerbaycan'da da faaliyet gösterir. Ve ne yaxşı ki varsınız. Ben hakikaten de Sofya'ya bakıram ve ona bu şansı verdiniz. Tabii ki ilk önce Allah ve yerde de hekimlerimiz. Bunu indi Sofya'nın bizi görmeyene o kadar ben çok sevinirim. Ki, heç olmasa ən azından yəni ona verilən bu şansdan o həyatda gözlümlə görə biləcəkdir. Valideynlərini yenə qeyd edirəm, görə biləcəkdir. Amma bir də qeyd olundu ki, Dilavər bəy, yenidən əməliyyat uğurlu keçmiş, amma əməliyyatdan sonra yenidən təkrar bəzi problemlər yarana bilir. O zaman bu əməliyyatı keçirmiş uşaqlar kontrol altında olmalıdır. Mutlaka, mutlaka. Asıl önemli olan işte yani yurt dışındaki yapılan ameliyatlardan sonraki süreç, biraz önce de söylediğiniz gibi takip yeterli. Yetersizliği daha önemli. Yani bu hastaların ve diğer bu şekilde göz ameliyatı olan kişilerin takipleri de çok önemli. Yani takiplerinin, kontrollerinin yapılması lazım. Sofya'da biz görmenin daha da gelişmesi için ortoptik tedavilerini de yapacağız, takibini yapacağız. Ve o takip aşaması, kontrol aşaması yurt dışına gidiş gelişlerde büyük sıkıntı oluşturuyor. Fakat buradaki imkanlarımızın yeterli olması nedeniyle inşallah çok daha iyi düzeye çıkacak. Takipleri, kontrolleri yapılacak ve
tekrarlaması en azından bu rahatsızlığın engellenmiş olacak. Aha. Ayla Hanım, qeyd etdiniz ki, birinci əməliyyatda çox gec oyanıb anesteziyadan. Rusiyada gec ayılıb anesteziyadan və valideynlər də çox narahat olublar. Əməliyyat neçə müddət çəkdi burada Dünya Göz Xəstəxanasında və siz yəni neçə müddətdən sonra artıq Sofiya ayıldınız onu? Əməliyyat biter bitmez. Uyandırma aşamasına geçtik. 5 dakika sonra uyandı. Yine böyle... Ayla Hanım, çok özür dilerim. Mikrofonu götürerdiniz. Sesinizi herkes eşitsin. Özür dilerim. Uyanması hızlı oldu. Ameliyat tabii hazırlığı, anestezinin başlaması, cerrahi bitirilmesi 45 dakika sürdü. Diğer normal erişkinlerdeki gibi olmuyor tabii. Ama ameliyat biter bitmez hemen çok sağlıklı bir şekilde uyandı. Bu da bizi çok mutlu etti. Tabii ameliyattan sonra aileyle iletişime başlayınca anne babanın mutluluğu inanılmazdı. Onlar da bu mutluluğu görmek de bizi çok mutlu etti. Sonuçta Sofya'nın hayat kalitesi çok düşük. Onun için gözler en önemli şey. Evet. Ve ona tekrar bunu kazandırdığımız için hepimiz çok mutluyuz, gururluyuz. Evet. Ve üzünüzden bu his olunur. Evet, nece hoşbəxtsiniz. Evet. Ayla Hanım, böyle bir sual vereceğim. Ümumiyyətlə, anesteziya deyirik, anesteziya. Bu, herkes bilir ki, əməliyyata girəndə insana anesteziya verirlər, evet. O insan yatır. Bu nədir? Anesteziya nədir? Bir dərmandır mı, ilaçdır mı, yoxsa nədir bu? Evet. Yani onu necə yeridirsiniz bədənə? İynə mi vurursunuz, injeksiyon mu edirsiniz, necə edirsiniz? Evet. Küçük bebeklerde yüze maske tutarak gaz anestezisiyle uyguluyoruz bunu. Büyük çocuklarda ve erişkin hastalarımızda bir damar yolu sistem koyup oradan kateter yerleştirip oradan damar yoluyla anestezi ilaçlarını uyguluyoruz. Hasta 15-20 saniye içinde derin bir uykuya geçiyor. Hemen akabinden kas gevşetici dediğimiz nöromüsküler yani ezele iflici yaratan ilacı veriyoruz. Ve analjezik ilacı hemen veriyoruz. Bu üçü bir arada olduğu zaman anestezi için uygun ortam oluşmuştur. Ama ardından anestezinin devamı için anestezik gazlar dediğimiz yani inhalasyon yöntemiyle anestezi cihazına bağlı bir aparatımız var. Onu açarak devam ettiriyoruz. Ameliyat bittiğinde de o gaz anestezisini stopluyoruz, kesiyoruz. Yani kapatıyoruz. Ve ezele iflicini geri döndüren bir ilaç yapıyoruz bu sefer damardan. O blokaj sona eriyor. Kas gücü yeniden meydana geliyor, yeniden ortaya çıkıyor. Bilinci gaz anestezisini kapattığımız için bilinci tekrar yerine geliyor hastanın. Ve uyanma süreci tamamlanıyor. Bir sözlə, bütün bunların hamısı həkim anesteziologun nəzarət altında olduğu üçün, yəni təhlükə minimuma indirilir. Təbii ki, hər şey kontrol altında olur. Amma orada təcrübəli bir komanda çalışır əslində. Yapılacaq olan, hastaya uygulanacaq olan operasyonun hangi operasyon olduğu, hastanın yaşı, hastanın taşıdığı hastalıklar, metabolizması nasıl, kilosu nasıl, birçok faktör göz önünde bulunarak vereceğimiz ilacın dozajını, miktarını belirliyoruz. Ona göre uyguluyoruz. Yani riski en aza indirmek, en kaliteli anesteziyi uygulamak için. Mən istərdim, bax, uşağın xalası, Sofiyanın xalası bu cür problemdən əziyyət çəkən valideynlərə buradan bir mesaj versin. Yani bir sözünüz var mı? Mən öncə onu deməksəm, Ayla xanıma təşəkkür edirəm nə barədə. Ümumiyyətcə, bütün həkimlərə, bütün o personallara təşəkkür edirik. Çünki bizim bu körpəni yəni, qəbul elədilər. Bizim körpəni çox həkimlər qəbul edirdilər, amma heç bir anestezolog onu götürmürdü. Aha. Belə ağır olduğuna görə heç kim götürmürdü. Çox riskli bir yəni ki, xəstə olduğuna görə. Sağ olsun Ayla xanım, yəni o riskə görə götürdü. Ona demək istəyirəm ki, yəni heç kim qorxmasın. Yəni, irəli getsinlər, hər şey yəni, yaxşı olacaq, hamısı belə uşaqlarla getsinlər, müalicələrini eləsinlər. Yəni, çox gözəl bir fəaliyyətdir. Təşəkkür hər birinizə, təşəkkür Dünya Gözə, sabah yenidən görüşərik.